Salam, Hüseyin TV izleyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Şok, şok, şok. Mehriban Əliyeva haradadır? Bəli, Mehriban Əliyeva aprelin 2-sində İsrail xəstəxanasına qaldırılıb ve xəstəxananın adı Asuta xəstəxanasıdır. Bəli, Asuta xəstəxanasında Mehriban Əliyevanı 3 həkim nəzarətinin altında saxlayırlar ve bu həkimlerin adları sizə təqdim edirəm. Həkimlərin adı İqla Madjar. Həkimin ikinci həkimin adı Yeheskel Shotland. Professorun adı Yuza Khan. Hospitalın telefon nömrəsi +972 747 14 07 89. Adres, xəstəxananın adresi 21-ci küçə Xal Barzı Tel Əvi şəhərindədir bu xəstəxana. Bəli, gəlin sizinlə birgə Mehriban Əliyevaya və onun olduğu xəstəxanaya zəng edək. Здравствуйте, вы позвонили в Международный отдел израильской клиники ТОК Асута. В данный момент все наши русскоговорящие администраторы заняты. Перезвоните позже или оставьте сообщение. В ближайшее время с вами свяжутся. Перезвоните нам, пожалуйста. У нас там пациент, мы беспокоимся о его здоровье. Спасибо. Далее, перенди зенгимиз алынмады, артык Almanya'da gece saat 3'dür, saat 2'dən bu xəstəxananı yığırıq ki, Mehriban Əliyevanın səhhətini öyrənək və bu xəstəxana Asuta xəstəxanası və hansı şöbəsinə yerləşdirilib Mehriban Əliyeva, spit və dəri. Məlumuzdur ki, Mehriban Əliyevanın həyatı və Parisdə Eiffel qülləsinin qarşısında onun villası var, 6 mərtəbəli, onu da çəkmişəm Parisdə və Mehriban Əliyeva hər 2 həftədən bir ora gedərək orada qonaqlar qəbul edir. İndi Allah bilir kimi qəbul edir, amma heç bir Azərbaycanlı həmən yerə girə bilməz. Bir də zəng edək. Bax, İsraildir. Здравствуйте, вы позвонили в Международный отдел израильской клиники ТОП Асута. В данный момент все наши русскоговорящие администраторы заняты. Перезвоните позже или оставьте сообщение. В ближайшее время с вами свяжутся. Çox təəssüf, hələ ki Mehriban Əliyeva ilə əlaqəyə çıxa bilmirik və onun yatdığı xəstəxana ilə əlaqə yarada bilmirik. Amma qısa zaman müddətində əminəm ki, buna da nail olacağıq. Xahiş edirəm. Bu canlı yayımı paylaşın. Bəli, Mehriban Əliyeva İsraildə aprelin 2-sində. Xahiş edirəm ki, hamınız paylaşın. Bunların inkişaf nağılları ancaq özləri üçündür. Azərbaycanda bəs deyirdiniz ki, Mehriban Əliyeva güclü səhiyyə var. Bəs niyə görə Azərbaycanda müalicə almırsınız? İsrailə gedmişsiniz, Azərbaycan xalqının milyardlarını orada xərcləyirsiniz. Paylaşın, like edin, hər kəs də Hüseyin TV kanalını və Hüseyin TV Live kanallarını izləməyə davam edin. Təzə məlumatları sizinlə bölüşəcəyik. Sağ olun.